Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugün mən milli şirniyyatımız olan taxlabanı hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 750 qram unu ələkdən keçirirəm. İçərisində olan nəmişlik aradan qalırsın deyə. Unu ələkdən keçirib qutardıqdan sonra 150 qram çərə yağını otaq temperaturunda əridib unun içərisinə əlavə edirəm. Unla yağı kənara qoyub, indi isə 150 qram xamonun üstünə 2 yumurtanın sarısını əlavə edirəm. Yumurta ilə xamanı bir-birinə yaxşıca qarışdırıram. Yumurta ilə xamanı bir-birinə yaxşı qarışdırdıqdan sonra bir qabın içərisinə çay qaşığının ucunda maya əlavə edirəm və 2 çay qaşığı da ilıq su əlavə edib yaxşı qarışdırıram. Hazırladığım mayanı da xamanın içərisinə əlavə edib təkrar birlikdə qarışdırıram. Kənarda gözlətdiyim unla yağ isə əlimi yaxşıca bir-birinə qarışdıracağım. Unla yağ bir-birinə yaxşı qarışdırdıqdan sonra xamanda əlavə edib təkrar xəmiri yoğuracağım. Xamar ilə un bir-birinə yaxşı qarışdırdıqdan sonra 1 stəkan südü az-az əlavə edib xəmiri yaxşıca yoğurmaya başlayıram. Südün içinə halallıq üçün 1 çimdik duz, 1 paçka da vanil əlavə etmişəm. 1 çay qaşığı şəkər tozu əlavə edib qarışdırıb ucunu xəmirə qatıram. Artıq xəmirimi yaxşı yoğurdum. Xəmirim hazırdır. Yoğurduğum xəmirin üstünə stres klonkan çəkib 1 saat dinləndirəcəm. Xəmir dinlənənə qədər içliyi hazırlayıram. İçliyi üçün 600 qram qoz ləpəsi, 400 qram şəkər tozu, 1 çay qaşığı da hili əlavə edib yaxşıca qarışdırıram. Paxlava hazırlayarkən paxlavanın ləpəsini mütləq şəkildə iri gözdən keçirmək lazımdır. Onda həm qatları yaxşı qalır, həm də ki yeyərkən ağızda xırçıldayır, çox gözəl olur. Artıq xəmirim 1 saat dinləndi, indi isə kündələrimi kəsməyə başlayıram. 12 ədəd kündə kəsəcəm. Xəmirin masanın üzərinə əlavə edib rulon şəklinə gətirəcəm kündə kəsmək üçün. Xəmiri kəsərkən 4 kündəni iri formada kəsirəm ki, 2 qat altına salmağa, 2 qat da üstünə salmaq üçün. Dörd kündənin 4-ünü 120 qramdan, qalan kündələri isə 100 qramdan tutdum. İndi isə kündələrimi yuvarlaq hala gətirirəm. Bu formada kündələr halına gətirirəm. Gördüyünüz kimi şumallaşdı. Hazırladığım kündələri padonusun içərisinə yığıb stres klonkanın üstünü örtürəm. İndi isə kündələrimi yaymağa başlayıram. İlk öncə ən böyük ölçüdə olan kündəmi yaymaya başlayıram 120 qramlıqdan. Çünki bu altında olacaq, alt hissəyə salınacaq olan kündədir. Ehtiyac olduqca ondan istifadə edib yaymağa davam edirəm. Nişastadan da istifadə etmək olar yayarkən, nişastadan da etsəz çox gözəl alınır. İndi isə listin içərisinə kərə yağı əlavə edirəm. Yarım çömçə kərə yağını əlavə edib, şotka ilə hər tərəfini yaxşıca yağlayıram. Listin içini yaxşı yağlamaq lazımdır ki, altı yapışmasın. İndi isə yaydığım xəmiri bu formada əlavə edirəm. Hər tərəfini yaxşıca yapışdırıram. Thank you.
Xəmiri yaxşı yerləşdirdikdən sonra listin içərisinə yarım çömçə əridilmiş kərə yağını təkrar əlavə edib şotka ilə hər tərəfinə yayacağam. İki dənə yaydığım xəmiri bu formada ləpəsiz əlavə edirəm. Çünki bunlar alt qatdır. Ləpə əlavə edilmir. Yaydığım xəmirlər yaxşıca bir-birinə yapışdırıram ki, aralanda hava qalmasın. Hava qalanda qabarcıqlar əmələ gəlib, paxlabanın üzərisi qalxa bilər. Yenə yarım çömçə qədər ilə əridilmiş kərə yağı əlavə edib, hər tərəfinə şotka ilə yayıram. Yaxşı yağladıqdan sonra indi isə ləpə əlavə edirəm. Ləpəni bolluca əlavə edirəm. 4 xorək qaşığı ləpə əlavə edirəm. Sonra əlimlə hər tərəfinə yayacağım. Bu qaydada davam edirəm. Yaydığım xəmiri səpdiyim ləpənin üstünə əlavə edib kənarlarını yenə yaxşıca yapışdırıram. Əlimlə bu qaydada yaxşıca xəmiri yerləşdirirəm ki, aralanda hava qalmasın. Basarkən nə çox bərk, nə çox yumuşaq basıram. Orta qaydada basıram ki, xəmirlər bir-birinə yaxşı otursun deyə. Təkrar yenə kərə yağı əlavə edib, şotka ilə hər tərəfinə yaxşıca yayıram. Xəmirin arasını yağlayarkən çox yağdan istifadə etmək lazım deyil. Bişərkən arasından qoz ləpəsi ilə birlikdə daşmasın deyə. Yenidən qoz ləpəsi əlavə edib əlimlə hər tərəfinə yayıram. İsə bayaq qeyd etdiyim iki böyük kündələri üst üçün ayırdığım. Onları yayıb salıram. Bu cürünə salıb yaxşıca kifotur üstürürəm ki, arasında yenə hava qalmasın deyə. Xəmiri kifoturduqdan sonra yenidən yarım çömçə yağ əlavə edib şotka ilə hər tərəfini yaxşıca yayıram. Hər tərəfini yaxşı yağladıqdan sonra digər üst üçün ayırdığım kündən də yayıram və üstünə salıram bu cürünə. Yaxşı qırış olmamalıdır. Səliqəli etmək lazımdır ki, bu ən axırıncı qatdır çünki. İndi isə kənarlarından çıxan artıq xəmirləri kəsib götürəcəm. Üstünə naxış vurmaq üçün, bəzək qoymaq üçün, gül kəsmək üçün istifadə edəcəm bu xəmirlərdən. Kənarındakı artıq xəmirləri kəsib götürdükdən sonra üstünü kəsməyə başlayıram. Üstünü kəsərkən xətt keçirəm istifadə edirəm. Eləncinə daha düz, daha səliqəli alınır. Düzünə kəsib bitirdikdən sonra indi isə çəpinə kəsirəm paxlava formasını vermək üçün. Bu qaydada küncdən başlayıram. Artıq kəsib bitirdim. Gördüyünüz kimi çox səliqəli, çox gözəl alındı. İndi isə üstünə yumurta sarısı çəkəcəm. 2 yumurtanın sarısı, yarım çay qaşığı limon rəngi, çay qaşığının ucunda portakal rəngi və 3 çay qaşığı da duru yağ əlavə edib yaxşı qarışdırıram. Yaxşı qarışdırdıqdan sonra paxlabanın üstünə sürtməyə başlayıram. Səliqəli formada sürtmək lazımdır. Bir sıradan. Üstünə yumurta sarısını çəkib bitirdikdən sonra kənarından çıxan xəmirlərdən gül kəsirəm. Mən paxlavanın ortasına 3 sıra gül düzürəm. 3 sıra fındıq düzəcəm. 2 sırada xəmirdən kəsilmiş lent düzəlib düzəcəm.
lintləri bişənə yaxın düzəcəm ama. Öncədən isitdiyim 180 dərəcəli sobada saat yarıma bişməyə qoyuram. Paxlavamız bişənə qədər şirəsini hazırlamaq lazımdır. 2 stəkan dolu, 1 stəkan yarımdan biraz az şəkər tozu əlavə edirəm və stəkan yarım soyuq suyu əlavə edirəm. Çay qaşığının ucunda da limon duzu əlavə edib qaynamağa qoyuram. İndi isə paxlavanın üstünə düzməyə lint kəsirəm. Xəmirdən bu formada uzun sovunu kəsib, biraz da yayırıb elləndirəcəm. Əyri olan hissələrini bıçaqla kəsib götürürəm. Gördüyünüz kimi bu qaydada üst üstə keçirirəm xəmirləri, uc hissələrini və uclarından kəsirəm çapraz formasında. Bu qaydada artıq lint gördüyünüz kimi hazırdır. Bu formada olur. Artıq gördüyünüz kimi paxlavam qızarmağa başlayıbdır. Sobadan çıxardıb lintləri yumurtanın ağına batırıb paxlavanın üstünə düzürəm. Və təkrar sobaya yerləşdirəcəm paxlavanı ki, biraz yaxşı qızarsın deyə. Gördüyünüz kimi paxlavam artıq yaxşı qızardı. Sobadan çıxardıram və şərbətini əlavə edirəm. Qeyd edim ki, mən şərbəti soyuq-soyuq əlavə edirəm. Qaynar olmamalıdır. Qaynar olarsa xəmir olur paxlavanın içərisi. Və bir gün gözlədəcəm ki, şirəsi canını tam çəksin deyə. Kəsmirəm o dəqiqə paxlavanı. Artıq bir gecə keçdi. Gördüyünüz kimi paxlavam şirəsinin canına yaxşı çəkibdir. Parlaqlığı zadı yerindədir. Mükəmməl alındı. İnşallah sizlər də hazırlayarsınız. Hazırlayan hər kəsə nuş olsun deyirəm öncədən. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın. Videolarımı yaxınlarınızla paylaşıb bölüşün. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.